Salam uşaqlar. Deməli, mən bugün sizə izah eləyəcəm, kimlər ixtisas seçimində buraxılır. Gəlin baxaq. Birinci qrupdan danışaq birinci. Birinci qrupda bildiyimiz kimi blok imtahanı, riyaziyyat, fizika, kimya bu RK-ya aiddir. Bir də riyaziyyat, fizika, informatika bu da EDİ-yə aiddir. İki hissəyə bölünüb. Alt qrup olaraq iki hissəyə bölünüb. Buraxılış imtahanı da bilirsiniz ki, verilir. Hansı fənlər? Riyaziyyat, ingilis dili və Azərbaycan dili. Ümumilikdə B deyək. Birinci qrupda ixtisas seçimindən buraxılmaq üçün nə etmək lazımdır? Blokdan 50 plus yığmaq lazımdır və ümumi 150 plus. Bunu yığan şagird təbii ki, pullu ixtisaslara kodlaşdıra bilər. Buna deyirlər 150 ballı ixtisaslar. Amma elə ola bilər ki, blokdan 50 balı keçib, ümumi balı amma 200-dən yuxarıdır. Bu halda bəzi ixtisaslar var ki, onun pulsuzunu yaza bilir. Yəni, dövlət sifarişli yaza bilir. Bu halda ödənişli əsaslarla oxuyur. 200-dən ümumi 200 plus keçəndə də dövlət sifarişli oxuyur və bu 150 ballı ixtisaslara aiddir. Məsəl üçün, deyək ki, sən blok imtahanından yığmısan 90 bal, hətta deyəmişsən də 99 bal yığmısan. Buraxılışdan yığmısan 250 bal. 250 bal gəlir 99 balın üstünə, eləyir 349 bal. Və sən 349 balla ancaq bəzi ixtisasları yaza bilirsən. Pulsuz yaza bilirsən. Amma bəzi ixtisasları, hansı ki, birinci qrupun müəyyən olunmuş ixtisaslardır ki, ondan əlavə danışmaq olar. Yəni, bütün hər ixtisası yaza bilməzsən. Gəlib deyə bilməzsən ki, mən cihaz mühəndisliyi yazacam, balı var. Ya nə bilim, gedib nəqliyyatı yazacam, balı var, yox. Balını çatmaqla deyil ki, sən blok imtahanının limitini keçməmişsən 100 balı. O halda yaza bilirsən. Amma 50 balı keçdiyinə görə sən bəzi ixtisaslar yaza bilirsən. Riyaziyyat, fizika, informatika ixtisaslarında isə şolar alt qrupunda, informatika ilə imtahan verənlər. Blokdan təbii ki, 100 plus yığmaq lazımdır. Və ümumi də 200 plus, bəzi ixtisaslarda da 250 plus yığmaq lazımdır ki, o da jurnalda bilinir. Keçək ikinci qrupa. İkinci qrupda bildiyimiz kimi riyaziyyat, coğrafiya və tarixdə imtahan verirlər. Burada uşaq 50 plus bal yığsa, 150 ballı ixtisaslar yaza bilər. 4 dənə falandır belə ixtisaslar. Təbii ki də ümumi 150 baldan yuxarı olmalıdır balı. Bu halda bu uşaq ancaq pullu yaza bilər. Yəni, pulsa qəbul ola bilməz. Yəni, bu uşaq yığıb 99 bal, buraxılışdan yığıb 250 bal. Bu halda 349 balı varsa pulsuz yaza bilmir. Amma yox, tərsinə yığıbsa, məsəl üçün, buraxılışdan yığıb 90, bu məsəl üçün, burada blokuydu. Bu da buraxılış olsun. Bu halda pullu yaza bilər. Amma tərsinə olsa, yəni, buraxılış 99 olsun, blok 250 olsun. Bu halda pulsuz yaza bilər. Aydın oldu. Yəni, ümumilikdə 150 bal keçməlidir və 150 bal keçsə də 200 bala qədər yığıbsa, blok balı 50 baldan yuxarısa, bu pullu yaza bilir. Amma yox, ümumi balı 200-dən yuxarıdırsa, yəni ümumi balı 200 plusdursa və blok balı 100 plusdursa, bu halda pulsuz yaza bilir yenə də. Bu da ikinci qrup ixtisasları. Gəldik üçüncü qrupa. Üçüncü qrupda da bildiyimiz kimi DT və TC var ki, burada az dili, ədəbiyyat, tarix verir. Burada da az dili, tarix, coğrafiya imtahan verir ki, burada artıq məsələ odur ki, bu uşaq məcbur ki, pulsuzla düşmək üçün blok balı 100 plus olmalıdır, blok. Ümumi balı da 200 plus olmalı. Təbii ki də 3-cü qrupda bu say az deyə bunu kodlaşmada eləmək olur. Amma
Digəl ki, yəni sənin 320 balın varsa, bu balla demək olar ki, pulsuza düşmə şansın yoxdur. Səbəbi də nədir? Uşaq sayının çox olması, yer sayının az olması. Biraz üçüncü qrup riskli qrupdur. Amma 150 bal, 100 bal keçə bilməmisənsə, 50 bal yığmısan, 50 plus yığmısansa, bu halda sən ancaq 2 dənə ixtisas yaza bilirsən. Bir sosial iş, bir də muzey arxiv işi yaza bilirsən. O da ancaq pullusunu yaza bilirsən. Və coğrafiyadan olanlar necə eləyir? Uşaqlar, coğrafiyadan imtahan verənlərsə beynəlxalq münasibətlər yaza bilir. Bir də region, şünaslıq yaza bilir. Bu iki ixtisas yaza bilir. O da 50 balı keçsə, 50 plus bal yığsa blok imtahanından, dediyim kimi yenə də burada 50 plus bal yığmalıdır. Pulsuz yazmaq üçün 200-dən yuxarı bal olmalıdır. Və ümumi balı blokdan əgər 50 plus yazıbsa, ümumi şəkildə də 150 plus olmalıdır ki, bu uşaq koddaşma eləyə bilsin. Dördüncü qrupa baxaq. Dördüncü qrupda bildiyiniz kimi orada imtahanlar biologiya, kimya, fizikadır. Burada da bəzi ixtisaslar var ki, ümumi balı 150 plus olub və blok balı 50 plus olsa, təbii ki də yaza bilər. Bu təbii ki bu halda pullu yaza biləcək ancaq. Amma pulsuz yazmaq üçün təbii ki də ümumi bal 200-ü keçməlidir. Təbii ki blok balında da bəzi ixtisasları var ki 50 plus lazım olur. Bəzilərində var ki 100 plus yığmalısan. Amma ümumiyyətlə pulsuza rahat düşmək üçün, yəni daha doğrusu rahat kodlaşdırmaq üçün ümumi bal 200 plus, blok balı da 100 plus olmalıdır. Yəni ona görə çalışın ki, blok imtahanlarına önəm verin. Buraxılış imtahanında nə qədər çox bal toplasa sizin xeyrinizədir. Blok imtahanında da minimal keçid balından yuxarı bal yığmağımız sizin xeyrinizədir. 5-ci qrupda da nə tərdir uşaqlar? 5-ci qrupda təbii ki, bilirsiniz ki, Azərbaycan dili, riyaziyyat, ingilis dilidir. Burada 60 plus bal yığan hər bir şagird ixtisas seçimində iştirak eləyə bilir. Amma bu o demək deyil ki, 60 balın varsa sən qəbul olacaqsan. Təbii ki də burada bəzi ixtisaslar var ki, sən orada məsəl üçün deyək ki, sən 80 balın varsa, xüsusi qabiliyyət tələb edən ixtisaslar var ki, sırf o sahədə yönəlib qəbul ola bilərsən. Amma digər ki, yəni normal bir yerə qəbul olmaq üçün ən azı 200 plus buraxılış balı lazımdır ki, sən ən azından dizayn ixtisaslarından hər hansısa bir yerinə rahat şəkildə düşəsən. Uğurlar uşaqlar. Gələn dəfədə məsəl üçün 150-200 bal arası, 200-230, 230-260, 260-300 arası bal yığan uşaqların hansı ixtisasları seçməsi haqqında danışacağam. Təbii ki, onlar ayrı-ayrı olacaq. Birinci qrup üçün ayrı, ikinci qrup üçün ayrı, üçüncü qrup, dördüncü qrup və beşinci qrup üçün ayrı-ayrı videolar çəkəcəm. Uğurlar arzu edirəm hər birinizə.